Gecə gündüz soyuq hissi demədən ayıq-sayıq sərhədlərin keşiyini çəkən igidlər, vətənin mühafizə xəttini təşkil edən sərhəd qoşunları. Dövlət sərhədlərinin qorunmasını təmin edən sərhəd qoşunları təhlükəni uzaqdan hiss edən, şücaəti və fədakarlığı ilə milli sərvəti qoruyan bir qalxandır. Bugün Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunları ölkəmizin sərhəd mühafizəsini təmin edən və ölkənin strateji maraqlarını qoruyan əsas qurumlardan biridir. XX əsrin əvvəllərində Azərbaycanın sərhəd mühafizə qüvvələrinin formalaşdırılması Şərqdə ilk demokratik respublikanın adı ilə bağlıdır. Sərhədlərin mühafizəsinin dövlətin təhlükəsizliyi üçün mühüm amil olduğunu nəzərə alaraq Azərbaycan hökuməti 1918-ci ilin iyulun 22-sində qəbul etdiyi qərarla Poylu stansiyasında qaçaqmalçılığın qarşısının alınması üçün Poylu sərhəd postu, ardınca salahlı və şıxlı sərhəd postları yaradıldı. Milli Parlament 1919-cu il avqustunun 8-sində 99 sərhəd mühafizə postunun yaradılmasını nəzərdə tutan Azərbaycan Respublikasının sərhəd mühafizəsinin təsis edilməsi haqqında qanun qəbul etdi. Qanun qəbul edildikdən bir müddət sonra qaçaqmalçılıqla mübarizə məsələləri əsasən Respublikanın quru sərhədlərində aktual olması səbəbindən yerli şəxslərdən ibarət mühafizə dəstələri təşkil edilərək dövlət sərhədinin mühafizəsinə başlanıldı. Lakin Azərbaycan Demokratik Cumhuriyyətinin süqutu ilə digər sahələrdə olduğu kimi sərhəd mühafizəsi istiqamətində də görülən işlər yarımçıq qaldı. Qeyd olunmalıdır ki, müstəqillik illərindən sonra sərhəd mühafizəsi sahəsində əldə edilən bütün uğur və nailiyyətlərin kökü ötən əsrin 60-80-ci illərində Ulu Öndər Heydər Əliyevin qəbul etdiyi taliyyüklü qərarlarla bağlıdır. Dahi Öndər Heydər Əliyev Sovet hakimiyyəti dövründə sərhəd dəstələrinə mütəmadi səfərlər edir, sərhədçilərin problemləri ilə yaxından maraqlanırdı. Milli lider Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Respublikasının büdcə vəsaiti hesabından Naxçıvan, Göytəpə, Lənkəran sərhəd dəstələrinin ərazilərində sərhədçilər üçün yaşayış evləri tikildi, sərhəd xidmətinin maddi-texniki bazası möhkəmləndirildi, Cənub sərhəd xətti boyunca zastavalar, sərhəd komissarlarının görüş evləri, sərhəd gözətçi gəmilər dəstəsində yeni tədris korpusları, hərbi hospital inşa edildi. Qeyd olunan dövrdə milli sərhədçi kadrların yetişdirilməsi və irəli çəkilməsində dahi öndərin böyük rolu var idi. Milli liderin xüsusi diqqəti nəticəsində Sovet hakimiyyəti dövründə sərhəd qoşunlarında onlarla azərbaycanlı zabit, zastava rəisi, sərhəd komendantı, hərbi hissə komandiri vəzifələrində xidmət edirdi. Əbəs yerə deyil ki, müstəqillik dövründə ilk sərhəd qoşunlarının hərbi hissələri məhz bu istiqamətlərdə qurulmağa başlandı. Bu isə milli liderin uzaq görənliyinin təcəssümü idi. 1992-1993-cü illərdə ölkə rəhbərliyinin səriştəsizliyi, milli maraqlara xəyanətləri nəticəsində Respublikanı tərk edən Sovet sərhədçiləri bütün müasir texnikanı ölkədən çıxarmağa, saxladıqlarını isə yararsız hala salmağa müvəffəq oldular. Yeganə istisna həmin dövrdə Naxçıvan Ali Məclisinin sədri Heydər Əliyevin qətiyyəti və dövlətçilik mövqeyi sayəsində Naxçıvan sərhəd dəstəsi oldu. Bu dəstənin bütün maddi-texniki bazası, silah-sursatı tam həcmdə milli sərhəd qoşunlarına təhvil verildi. SSRİ sərhəd qoşunlarının ölkə ərazisində yerləşən hərbi hissələrinin təhvil təslim prosesi 1993-cü ilin aprelin 5-də başa çatdı və sərhədlərin mühafizəsi yeni yaradılan milli sərhəd qoşunları tərəfindən həyata keçirilməyə başlanıldı. Şimal sərhədinin etibarı mühafizəsi sayəsində görülən tədbirlər nəticəsində ilk dəfə 16 iyun 1992-ci ildə Yalama Əlahiddə Nəzarət Buraxılış Məntəqəsi yaradıldı. Bununla yanaşı Naxçıvan, Horadiz, Göytəpə, Lənkəran, Xudat, Zaqadala, Şəmkir, Çəkiz sərhəd dəstələrinin xidməti fəaliyyətə başladı. Şəxsiyyətin döyüş hazırlığının yüksəldilməsi və qoşunların maddi-texniki təminatının gücləndirilməsi istiqamətində mühüm addımlar atıldı. Sərhədin mühafizəsinə müasir texniki vasitələrin tətbiqi, şəxsiyyətin sosial məişət şəraitinin yaxşılaşdırılması üçün zəruri baza formalaşdırıldı. Müzik
Milli liderin 1996-cı ilin dekabrın 17-sində, 2001-ci ilin avqustun 16-sında və 2002-ci ilin martın 6-sında sərhəd qoşunlarının şəxsiyyəti ilə görüşləri zamanı verdiyi göstərişlər milli sərhəd mühafizəsinə qayğının nümunəsi oldu. Dahi Öndər Heydər Əliyevin 2000-ci il avqustun 16-sında imzaladığı fərmanla 18 avqust sərhədçilərin peşə bayramı günü kimi təyin edildi. Bununla da Azərbaycanda dövlətçilik ənlərinin dərin köklərə söykəndiyini və bu əlamətlər günün yalnız Azərbaycan sərhədçiləri üçün deyil, xalqımız və dövlətçilik tariximiz üçün də mühüm olduğu nümayiş etdirildi. 2001-ci ildə sərhəd qoşunlarının xidməti hesabatını qəbul edərkən Ulu Öndər qarşıya beynəlxalq terrorçuluğa, qanunsuz miqrasiyaya, narkotiklərin qeyri-qanuni dövriyyəsinə, qaçaqmalçılığa qarşı mübarizə aparılması, dənizdə neft-qaz hasilatı infrastrukturunun mühafizəsi kimi vəzifələr qoydu. Göstərilən inam və etimadın nəticəsidir ki, sərhədçilərimiz çoxsaylı cinayətkar dəstələrin zərərsizləşdirilməsinə nail olublar. Bu proseslər zamanı sərhədçilər dəfələrlə silahlı müqavimətlərlə rastlaşıb və həmin müqavimətləri fədakarlıqla dəf ediblər. Bu cür cinayətkar dəstələrə qarşı keçirilən əməliyyat tədbirləri sırasında uzun müddət axtarışda olan Azərbaycan Respublikasının şimal-qərb bölgəsində qatı cinayətlər törətmiş Hacı Maqomedovun başçılıq etdiyi silahlı quldur dəstəsinin 2002-ci ilin iyulun 13-də Rusiya Federasiyası istiqamətində dövlət sərhədini pozmağa cəhd edərkən zərərsizləşdirilməsi, dəstə başçısının isə məhv edilməsi xüsusi yer tutur. Ulu Öndər Heydər Əliyev həmin əməliyyat tədbirində sərhədçilərin rəşadətini yüksək qiymətləndirir. Bizim qəhrəman sərhədçilərimiz, hüquq mühafizə orqanlarımızın əməkdaşları bunların qarşısı da alındı. Doğrudur, bizim itkimiz də oldu. Qəhrəmancasına şəhid olan əskərlərimiz də var, ancaq ən böyük terrorçu, hansı ki, bütün bu terrorist qrupasına rəhbərlik edirdi və başqa ölkələrdə gizlənib Azərbaycana hücumlar edirdi, bizim əskərlərimiz, sərhədçilərimiz tərəfindən məhv edildi. 2002-ci il iyulun 31-də Dahi Öndər Heydər Əliyev Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin yaradılması barədə fərman imzaladı. Dövlət Sərhəd Xidmətinin yaradılması və ona Mərkəzi İcra Hakimiyyəti orqanı statusunun verilməsi ilə Azərbaycan sərhədçilərinin xidməti fəaliyyəti keyfiyyətcə yeni mərhələyə addımladı. Dövlət Sərhəd Xidməti qarşısında müasir dövrün tələblərinə uyğun olaraq yeni vəzifələr qoyuldu və sərhəd təhlükəsizliyinin təminatı məsələləri ən yüksək səviyyədə həll olunmağa başladı. Sonrakı illərdə Ulu Öndər Heydər Əliyevin sərhədlərimizin qorunması istiqamətində müəyyən etdiyi strateji xətt Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirildi, müasir dövrün tələblərinə uyğun olaraq zənginləşdirildi. Prezident İlham Əliyev sərhədçilərə göstərdiyi diqqət və qayğının təzahürü olaraq 17 halda Dövlət Sərhəd Xidməti sərhəd qoşunlarının hərbi qulluqçuları ilə görüşüb. Xüsusilə Prezident İlham Əliyevin Azərbaycan sərhəd mühafizəsinə ən yüksək etimadının göstəricisi olaraq 2017-ci il iyulun 5-də Dövlət Sərhəd Xidmətinin tərkibində Sərhəd Qoşunları Komandanlığı və digər 3 silahlı birləşmənin yaradılması barədə qərar verməsi Azərbaycan sərhəd mühafizəsinin tarixində ən yeni mərhələnin başlanğıcı kimi xarakterizə ola bilər. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin göstərdiyi ali diqqət və qayğısı sayəsində 2004-cü ilin iyul ayının 21-də Xudat sərhəd dəstəsinin 2005-ci ilin dekabr ayının 23-də Şəki, 2006-cı ilin aprel ayının 14-də Zaqatala, 2010-cu ilin aprel ayının 29-da Göytəpə, 2012-ci ilin iyul ayının 31-də Lənkəran, 2013-cü ilin sentyabr ayının 27-sində Horadiz, 2014-cü ilin yanvar ayının 7-sində Şəmkir, 2021-ci ilin oktyabr ayının 21-də Zəngilan, 2021-ci ilin oktyabr ayının 25-də Qubadlı sərhəd dəstələri
hadisələrində 2019-cu ilin fevral ayının 28-də Naxçıvan və 2023-cü ilin avqust ayının 7-də isə Qazax əlahiddə sərhəd diviziyaları inşa edilmiş, qarnizon kompleksləri əsaslı təmir edilərək xidməti istifadəyə verilmişdi. Dövlət başçısı Azərbaycanın sərhəd mühafizəsinin potensialını nəzərə alaraq Qazax-Axstafa rayonları ərazisində Azərbaycan-Ermənistan dövlət sərhədinin mühafizəsini sərhədçilərə həvalə etdi. Qazax-Axstafa rayonları ərazisində Azərbaycan-Ermənistan dövlət sərhədi tərəfimizdən mühafizəyə götürüldükdən qısa müddət sonra Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunları Komandanlığının Qazax Əlahiddə Sərhəd Diviziyası formalaşdırıldı. Bilavasitə düşmənlə təmas xəttində sərhəd döyüş məntəqələri Qazax Əlahiddə Sərhəd Diviziyasının qərargah kompleksi də daxil olmaqla 5 hərbi hissə kompleksi tikilərək istifadəyə verildi. Xüsusi əməliyyatlar nəticəsində döyüş mövqelərinin dövlət sərhəd xidmətinə daha yaxın yerləşdirilməsinə, ərazidəki mühüm strateji yüksəkliklərin ələ keçirilməsinə, həm sərhəd ərazinin böyük bir hissəsinin nəzarətdə saxlanılmasına nail olunmaqla düşmənin yerli sakinlərə qarşı təxribat törətmək imkanlarının qarşısı alındı. Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunları Komandanlığında xidmətin keyfiyyətinin artırılması üçün kadr hazırlığına da xüsusi diqqət yetirilir. Bu məqsədlə Dövlət Sərhəd Xidməti Akademiyasında sərhədçi zabit kadrları hazırlanır. Həmçinin digər təyin olunan təlim tədris mərkəzlərində kurslar təşkil olunur. Bilindiyi kimi, ölkəmiz quruda 5 ölkə, yəni Rusiya, Gürcüstan, Ermənistan, Türkiyə və İranla həmsərhəddir. Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunları Komandanlığı dövlət sərhədini 3 sərhəd diviziyasının, 10 hərbi hissənin qüvvə və vasitələri hesabına müdafiə və mühafizəsini təmin edir. Bugün Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunları Komandanlığının əsas vəzifələri beynəlxalq terrorçuluğa, qeyri-legal miqrasiyaya, narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının qanunsuz dövriyyəsinə, qaçaq malçılığa, zəhərli, radioaktiv, partlayıcı maddələrin, odlu silah və döyüş sursatının digər kütləvi qırğın silahlarının yayılmasına qarşı mübarizə və dövlət sərhədinin mühafizəsidir. Sərhəd qoşunlarının əhəmiyyəti sadəcə sərhəd bölgələrində hiss edilmir. Onlar ölkənin iqtisadi və sosial həyatında da müstəsna bir rol oynayır. Sərhəd qoşunları qanunsuzluğun qarşısını almaqla, qaçaq malçılığı, narkotik və silah ticarətini dayandıraraq xalqın və millətin rifahını qorumaq üçün səssiz bir mübarizə aparır. Belə ki, Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının komandanlığı fəaliyyətə başladığı 2017-ci ildən hazırki dövrədək dövlət sərhədlərinin etibarlı mühafizəsinin təşkili zamanı görülmüş təxirə salınmaz əməliyyat tədbirləri və sərhəd naryadlarının ayıq-sayıqlığı nəticəsində 1636 nəfər sərhəd pozucusu, 1021 nəfər rejim pozucusu saxlanılaraq müvafiq dövlət orqanlarına təhvil verilib. Eyni zamanda qarşılıqlı əlaqədə olaraq qaçaqmal və narkotik vasitələrin qeyri-qanuni dövriyyəsi ilə mübarizə çərçivəsində həyata keçirilən tədbirlər nəticəsində aşkar edilərək götürülən narkotik vasitələrin qeyri-qanuni dövriyyəsinə qarşı mübarizə çərçivəsində ümumi çəkisi 6 ton 928 kiloqram narkotik vasitə və 533.406 ədəd psixotrop həb aşkar edilərək qeyri-qanuni dövriyyədən çıxarılıb və saxlanılan narkotik vasitələrin ümumi təxmini dəyəri 162.610.694 manat təşkil edib. Dövlət Sərhəd Xidməti Sərhəd qoşunlarının sərhəd zastavalarında yaradılan müasir tələblərə cavab verən texniki imkanların artırılması nəticəsində 2024-cü il ərzində dövlət sərhədlərinin etibarlı mühafizəsinin təşkili zamanı 301 nəfər sərhəd pozucusu, 134 nəfər rejim pozucusu saxlanılıb. Eyni zamanda ümumi çəkisi 1 ton 148 kiloqram narkotik vasitə və 30.038 ədəd psixotrop həb aşkar edilərək qeyri-qanuni dövriyyədən çıxarılıb.
Ümumi təxmini dəyəri 13.174.694 manat təşkil edib. Son zamanlar müxtəlif uçuş aparatlarından istifadə etməklə ölkə ərazisinə narkotik vasitələrin keçirilməsinə cəhdlər olunsa da, görülən tədbirlər nəticəsində uçuş aparatlarının saxlanılması təmin edilib, narkotik vasitələrin ölkə ərazisinə keçirilməsinin qarşısı alınıb. Dövlət sərhədinin mühafizəsi ilə əlaqədar xidməti vəzifələrini icra edərkən sərhəd pozucuları ilə silahlı toqquşma zamanı Dövlət Sərhəd Xidməti sərhəd qoşunlarının 13 nəfər hərbi qulluqçusu şəhid olub. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə ölümlərindən sonra şəxsi şücaət göstərdiyinə görə əsgər İskəndərov Elton Xalədinoğluna Azərbaycanın milli qəhrəmanı fəxri adı verilib. O 21-ci əsrdə Azərbaycanın milli qəhrəmanı adına layiq görülən ilk hərbiçidir. Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının hərbi qulluqçuları heç bir güzəştə getmədən torpağın hər qarışını qorumağa and içmiş qəhrəmanlardır. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi altında başlayan dəmir yumruq döyüş əməliyyatlarında Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının heyətindən 1843 nəfər hərbi qulluqçunun iştirak etməsi bunun bariz nümunəsidir. Belə ki, 44 günlük vətən müharibəsi zamanı Ali Baş Komandanın Dövlət Sərhəd Xidmətinin qarşısında qoyduğu döyüş tapşırıqlarının uğurlu icrası üçün bütün qüvvə və vasitələr tam səfərbər edildi. Azərbaycan-İran Dövlət Sərhədinin 132 kilometrlik hissəsi Dövlət Sərhəd Xidmətinin hərbi birləşmələri tərəfindən işğaldan azad olunduqdan sonra ilk dəfə Ermənistanla Dövlət Sərhədinə çıxaraq strateji cəhətdən əhəmiyyətli olan Bartaz, Şükratas yüksəklikləri azad edildi. İşğaldan azad olunmuş həmin ərazilərdə dərhal sərhəd qoşunlarının hərbi qulluqçuları tərəfindən dövlət sərhədinin mühafizəsi təşkil olundu. Şanlı vətən müharibəsində isə 10 nəfər hərbi qulluqçu qəhrəmanlıq və şəxsi şücaət göstərərək şəhidlik zirvəsinə ucaldı. Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə ölümlərindən sonra qəhrəmanlıq, xüsusi şücaət göstərdiklərinə görə baş gizir Allahyarov Şahin Hüseyin Balaoğlu və kiçik gizir İbrahimdin Nail Nərimanoğluna vətən müharibəsi qəhrəmanı fəxri adı verildi. Döyüş əməliyyatları zamanı düşmən qüvvələrinə qarşı fədakarlıqla döyüşən, rəşadət və yüksək şücaət nümayiş etdirən 1843 hərbi qulluqçunun hər biri təltif olunub. Onlardan 719 nəfər hərbi qulluqçumuzsa ölkə başçısı tərəfindən müxtəlif xüsusi orden və medallarla təltif olunub. Ərazi bütövlüyümüzün bərpası və sərhədlərimizin işğaldan azad olunması qədər onun qorunub saxlanması da önəmli idi. Məhz bu səbəbdən dərhal bu ərazilərdə sərhəd mühafizə infrastrukturunun yaradılması istiqamətində tədbirlər həyata keçirildi. Vətən müharibəsindən sonra Zəngilan, Qubadlı və Laçın rayonlarının ərazisində Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının bir əlahiddə sərhəd diviziyası, 3 hərbi hissə, 11 sərhəd komendantlığı, 3 əlahiddə bölmə və 121 sərhəd döyüş məntəqəsi Dövlət Sərhədinin mühafizəsinə başladı. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyevin işğaldan azad edilən ərazilərdə Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının yeni inşa olunan 3 hərbi hissəsinə səfər etməsi sərhəd mühafizəsi məsələlərinə göstərilən etimad və qayğının növbəti ifadəsi idi. Dövlət başçısının uzun illərdə apardığı siyasətin nəticəsi olaraq 19 aprel 2024-cü ildə Qazax rayonunun Ermənistan tərəfindən işğal olunmuş 4 kəndinin Bağani Sayrım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı kəndlərinin Azərbaycana qaytarılması barədə razılıq əldə edildikdən sonra Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının Qazax Əlahiddə Sərhəd Diviziyasının hərbi qulluqçuları Azərbaycan-Ermənistan dövlət sərhədində üç rəngli bayrağımızı ucalaraq şərəflə xidmətə başladılar.
Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunları Komandanlığının xidməti bununla bitmir. Sərhəd qoşunları ölkəmizdə keçirilən beynəlxalq tədbirlər zamanı üzərlərinə düşən vəzifələrin öhdəsindən layiqincə gəlirlər. BMT-nin İqlim Dəyişikliyi üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının Azərbaycanda keçirilən 29-cu sessiyası COP29 beynəlxalq konfransına hazırlıqla əlaqədar artıq zəruri tədbirlər görüldü və qarşıya qoyulan tapşırıqların icrası yerinə yetirildi. Azərbaycan beynəlxalq tədbirlərə ev sahibliyi edərkən sərhəd qoşunları yalnız sərhədləri deyil, həm də ölkənin nüfuzunu, mədəniyyətini, beynəlxalq arenada imicini qoruyurlar. Bu səssiz zəmanət ölkəmizin etibarlı, güclü və sülhsevər bir ölkə olduğunun göstəricisidir. Bütün bunlara baxdıqda belə qənaətə gəlmək olur ki, sərhəd qoşunları bir ölkənin təhlükəsizliyinin ən önəmli qapılarını qoruyan qəhrəmanlardır. Onlar ölkənin müdafiə halqasıdır. Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunları vətənin hər daşını, hər zərrəsini canı qədər sevən qəhrəmanların dayandığı bir səngərdir. Bu igidlər sülh və təhlükə arasında duran gözə görünməz güvən divarıdır.